Qədər verdiyimiz kimi virusa yoluxma sayı artmaqda davam edir. Günənki statistikaya əsasən yoluxma sayı 371-ə çatıb. Bundan əlavə Baş nazir keçirdiyi müsahibədə bildirib ki, insanlar toylarla bağlı qaydalara riayət etmədiklərininə görə virusun yayılmasının qarşısını almaq üçün ciddi tədbirlər görüləcək. Bütün bunlar insanlarda növbəti qapanmanın olacağı barədə fikirlər yaradır. Bəs ölkəmiz yenidən qapanmaya getsə, bu cəmiyyətə necə təsir edəcək? Məsələ ilə bağlı son fevril azad açıqlama verən psixoloq Orxan Oğruç bildirib ki, qapanmanın təsirləri insanların iqtisadi vəziyyətinə görə dəyişir. İstənilən halda növbəti qapanmalar əvvəlki qapanmalara nisbətən insanlar tərəfindən daha rahat qəbul ediləcək. Çünki artıq müəyyən bir immunitet yaranıb. Əgər bu qafanmaları yaşayıblar və təcrübələri olduğu üçün yeni qafanma əhalinin psixoloji vəziyyətinə nisbətən daha az təsir göstərə bilər. Ümumilikdə isə bu vəziyyətin 2 ilə yaxın davam etməsi əhalidə emosional gərginlik yaradır. Bir reallıq da var ki, vəziyyət tək Azərbaycanla deyil, bütün dünyada belədir. Pandemiya yeni elan ediləndə mütəxəssislər proqnoz verirdilər ki, pandemiyanın uzunmüddət davam etməsi cəmiyyətlərdə müəyyən psixoloji problemlərin yaranmasına səbəb olacaq. Bununla bağlı artıq bəzi simptomları görməyə başlamışıq. Həm dünyada, həm bizim ölkəmizdə intiharların sayı artır. Bütün bunların səbəbi təbii ki, tək pandemiyə deyil. Biz tək koronavirusu yox, müharibəni də gördük. Müharibə vaxtı da müəyyən məhdudiyyətlər oldu. Daha ağır məhdudiyyətləri görən insanlara hazırda gözlənən məhdudiyyətlər o qədər də psixoloji təsir göstərməyəcək. Hətta bəzən əksinə, məhdudiyyətlərin aradan qaldırılması insanlarda gərginlik yaradır. Çünki toyların sayı artır və vəziləri bundan da şikayətlənirlər. Bunun özü insanlarda psixoloji gərginlik yaradır. Beylənləri nəzərə alaraq qafanlanın bir mənalı şəkildə mənfi və ya müsbət təsir göstərəcəyini demək olmur. Bu təsir hər kəsin iqtisadi vəziyyətinə, düşüncəsinə görə dəyişir, deyə o bildirib.